Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının video formatda 9-cu hesabat konferansı keçirilib. Hesabat mərcəsi ilə çıxış edən Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Allahverdi Haqverdiyə bildirib ki, rayon təşkilatı 83 ərazi ilk partiya təşkilatında 3613 partiya üzvünü birləşdirir. Onlardan 1555 nəfəri kişilər, 2058 nəfəri isə qadınlardır. Üzvlərdən 1825 nəfəri gənclərdir. 320 nəfər isə ötən konferansdan sonra partiyaya üzv qəbul edilib. Allahverdi Haqverdiyev qeyd edib ki, ötən 5 il siyasi baxımdan ölkəmiz üçün əlamətlər bir tarix kimi yadda qalıb. Belə ki, ölkəmizdə bu illər ərzində prezident, parlament, bələdiyyə və partiyamızın 6 və 7-ci qurultayları keçirilib. Əvvəlki seçkilərdə olduğu kimi bu seçkilərdə də rayon təşkilatı qarşıya qoyulan məqsədlərə çatmaq üçün ardıcıl iş apararaq müsbət nəticələrin əldə edilməsinə nail olub. Sonra Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının nəzarət təftiş qrupunun sədri Sahib Əliyevin hesabatı dinləndi. Müzakirələr zamanı Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının şura üzvü, Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik İsaqov, Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatı Gənclər Birliyinin sədri Ülvi Qasımlı, rayon təşkilatının şura üzvü, Xıdırlı kənd tam orta məktəbinin ilk partiya təşkilatının sədri Savalan İmanov, Kavdadıq kənd tam orta məktəbinin ilk partiya təşkilatının sədri Alimə Bayramova, əməkdar məşqçi, Uşaq Gənclər İdman Məktəbinin müəllimi Cavanşir Əliyev, rayon təhsil şöbəsi ilk partiya təşkilatının sədri Nərmin Musayevə çıxış edərək, rayon təşkilatının hesabat dövrü ərzində gördüyü işlərdən bəhs ediblər. Konfransda çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının təşkilat şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Yeni Azərbaycan Partiyası aparıcı siyasi qüvvə kimi fəaliyyət göstərdiyi 29 ilə yaxın dövr ərzində bütün qüvvə və bacarığını dövlətə, xalqa xidmətə yönəldərək mühüm uğurlar imza atıb. Gələcəyə doğru inamla irəliləyən Yeni Azərbaycan Partiyası, Cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin daha da qüdrətlənməsi istiqamətində ciddi səylər göstərir. Azərbaycanın hər bir uğurunda öz payı olan Yeni Azərbaycan Partiyasının ölkədə keçirilən bütün seçkilərdə qələbə qazanması da möhkəm təmələ əsaslanan siyasətə, xalq iqtidar birliyinin möhkəmliyinə, partiyanın gələcəyinə böyük inama səslanır. Əhliman Tağıyev Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatına gələcək fəaliyyətində uğurlar arzulayıb. Konfransda Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.